Sabahınız xeyir olsun. Bugün yenə də sizin üçün maraqlı bir boyun bağı hazırlayacağım. Boyun bağımızı hazırlamaq üçün bizə adi bir köhnə, artıq bizə lazım olmayan mayka lazım olacaq. Bir də qayçı. Götürürük köhnəyimizi. Artıq rəngi sizin özünüzdən asılıdır. Hansı rəngdə istəsəz o rəngdən istifadə edə bilərsiniz. Mənim köynəyimdə, istifadə edəcəyim köynəkdə iki rəng olduğuna görə mən hələ ki qara hissəsini kəsirəm, bilmək olmaz. Bəlkə sonda bu parçadan da istifadə etdim. Kəsib çıxardırıq. Sonra biz köynəyi adi, yəni ki hissələrə böləcəyik. Çox nazik bölmək lazım deyil. Sonra niyəsini deyəcəm. Bu cür sonuna qədər, yəni köynək bitənə qədər bu cür parçalara ayıracağıq. Qoyuruq kənara. Sizin köynəyiniz nə qədər böyük olsa istifadə edəcəyiniz, yəni boyun bağınızın qalınlığı da o qədər qalın çıxacaq. Nə qədər qalın olsa çox gözəl görsənir. Qol hissəsinə gəlib çatdığıma görə artıq bu parça mənə lazım olmayacaq. Çünki bizə iki tərəfi də bağlı hissə lazım olur. Burada köynəyin üzərində qara yazıları olduğuna görə mən köynəyin bu hansı ki kənara bayaq qoymuşdum. Həmin qara hissəsindən də istifadə edəcəm. Arada bu qara rəngdə olsa çox gözəl olacaq. Əyri düz olmağına heç fikir verməyə ehtiyac yoxdur. Çünki kəsib doğradıqdan sonra onsuz da onu çəkib uzadacaq. Kəsib uzatdıqda isə onun bütün əyriliyi itəcək. Gözə görünməyən dərəcədə olacaq. İndi nə eləyirik? Kəsdiyimiz parçaları götürürük, bunları tək-tək, bax bu cür çəkirik. Çəkib, bax bu cür tikiş olan hissələrindən tutub yenidən uzadırıq. Birlikdə də eləyə bilərsiniz. Tikiş olan hissələri bir tərəfə qoyun ki, onların hamısı bir yerdə olsun, səliqəli alınması üçün. Heç deyəsəm, mən qara parçalardan istifadə etməyəcəm, çünki yenə deyirəm, əl işi edəndə artıq onu hazırladıqca fikirlər gəlir əlavə. Bax, belə eləyirik. Sonra çəkib uzatdığımız, bax, bu parçaları ikiyə qatlayırıq.
bu cür. Budur, boyunbağımız da hazır oldu.